Aslan parçası ilə çıxmışıq axşam gəzintisinə. Qısa fraqmentli videolar çəkmişəm, hazırdır, sabah yayımlayacağam. Necə ki, Mehribanı ilhamı mundarıyım. Deməli, dünən bir video paylaşmışam. Yaxın dostlar, tanışlar bir kişi zəng eləyib ki, niyə deyirsən ki, Azərbaycanda müxalifət yoxdur? Deyirəm ki, Tural Abbaslı qeydiyyatdan keçdi. Aqil Abbasın partiyası qeydiyyatdan keçdi. Razi Nurullayevin partiyası keçdi. Qüdrət Həsənquliyevin partiyası keçdi. Pənah Hüseynin partiyası keçdi. Bunlar müxalifətdir. İlham Əliyev, Mehriban Əliyeva neft gəlirlərimizi, sokar gəlirlərimizi uğruyur. Qızıl yataqlarımızı istismar eləyir. Bu dırnaqarası Tural Abbaslılara, razilərə, Aqil Abbasa göt pulu verir. Xalq azından ölür. Mən ona görə deyirəm, Azərbaycanda nə siyasət var, nə də qadınlar işləyir. İlham Əliyev, liş nisanı əlvə verib, nə deyim?